əziz dostlarım, mənim sevimli dostlarım, biz bugün uşaq saatı verilişində payız fəslində yetişən yaxud da payızda yeməyimiz vacib olan meyvələrdən danışacağıq. Əziz dostlar, başlar başlamaz mənim yanımda iki gözəl dostum, payız fəslini öz paltarlarında əks etdirən iki gözəl dostum dayanıb. Beləliklə, əziz dostlar, vaxt itirmədən istərdim həmin dostlarla tanış olaq, onların fikirlərini öyrənək. Diqqətiniz bizdə olsun, başladı! Bir daha xoş gəlmişsiniz, əziz dostlarım. Başlayaq səndən. Adın nədir? Nazlı. Neçə yaşın var, Nazlı? 7. Sənin adın nədir? Ayan, 7 yaşım var. Aha. Nazlı, buyur. Payız fəslini öz paltarında əks etdirirsən. Bəlkə bir payızdan, payız haqqında məlumat verəsən dostlarımıza. Bəli. İlin 4 fəsli var. Yaz, yay, payız, qış. Payız təbiətin sarı paltarlı, nazlı gəmzəli gəlinidir. Çünki payızda hər tərəf sarı və narıncı rəngə bürünür. Payızda təbiət qışa hazırlaşır, havalar soyumağa başlayır, tez-tez yağışlar yağır. Ağacların yarpaqları saralır və yerə tökülür. Köçəri heyvanlar üstə ölçələrə köç edirlər. Payızda gecələr uzanır, gündüzləri isə qısalır. Payızda çoxlu meyvələr yetişir, alma, heyva, nar, feyva və s. Mən payız fəslini çox sevirəm. Ən çox bu meyvələrin içərisində ən çox sevdiyin hansıdır? Nar. Nar, çox gözəl. Buyur sən. Payız şeiri. Payız gəlib küləklər, gəzir yenə bağları, hər tərəfi soğurur saralmış yarpaqları. Axıb gedir buludlar, yenə də çarvan çarvan, dərələri, dağları bürüyüb çişkin duman. Çox gözəl. Və sənin ən çox sevdiyin meyvə hansıdır? Bu payız fəslində bizim bazarlarda gördüyümüz yetişən meyvələr hansı? Ərik. Ərik axı yayda yetişir. Nar. Nar, aha, nar. Əziz dostlar, meyvələrin şahı hesab olunur. Tərkibində o qədər vitaminlər var ki, o qədər insan sağlamlığı üçün lazımlı vitaminlər var ki, saymaqla bitməz. Razısa? Neçə nar yeyirsən gün ərzində? 2, 3. 2, 3. Afərin. Afərin, sən? Mən 2 dən. Çox gözəl. Davam edirik, əziz dostlar. Dostlarım indi buyursunlar əyləncəyə. Bilirsiniz ki, bizim atraksiyonlarımız var orada. Əylənirlər, sürüşürlər, hoppanırlar. Növbəti dostlarım gəlsin. Buyurun, dostlar, buyurun. Növbəti dostlarım görək kimdir? Buyur, adın? Mehdi. Mehdi neçə yaşın var? 7, 8. 8, aha. Yusuf. 7 yaşım var. Aha. Buyur Mehdi, hansı meyvə? Payız ayında ən sevdiyim meyvə narincidir. Narincinin tərkibində C vitamini zəngindir. O bizi bəzi xəstəliklərdən qoruya bilər. Və onun tərkibində A, B, C, kalsium və dəmir vitamini də var. Biz narincini qabığından da istifadə edirik. Onun qabığında B vitamini var. Afərin. Mehdi, bax, naringi bizim Azərbaycanın hansı bölgəsində yetişir? Hansı rayonlarında daha çox yetişir? Lənkəran, Astara, Masallı, Cənub bölgəmizdə daha çox yetişir. Demək olar ki, o rayonlarımız naringinin, portaxalın vətənidir. Yadında qalar? Çox gözəl. Buyur, Yusif. Mənim sevdiyim meyvə nardır. Nardır? Nar məni xəstəliklərdən qoruyur. Bəh, bəh, bəh. Hər gün axşam anam mənə dənə yeyirəm. Aha. Neçə dənə nar yeyir Yusif? 5 dənə. Beş, 5 dənə nar yeyir Yusif. Onlar hara yerləşir burada? Ha? Çoxdur 5 dənə. Bəs narın da tərkibində bilirsən, hansı vitaminlər var? A, B, C, kalsium, kalium, o qədər vitamin var. Sümüklərin möhkəmlənməsində, dişlərin sağlam olmasında, əziz dostlar, diş ərpinin təmizlənməsində ən gözəl vasitədir nar suyu.
Odur ki, nar yeməyi unutmayın. Demək olar ki, bütün bağlarımızda yetişir. Azərbaycanın bütün bölgələrində, bütün rayonlarında nar yetişir. Odur ki, nar çox yiyin, narı sevin. Həm də ona meyvələrin şahı deyirlər, hə? Niyə deyirlər? Üstündə tac forması var. Başqa deyəcəyim var? Var. Buyur. Bir də limon xoşlayır. Bəh, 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 limon. Ağzım artıq... Tərkibində... Sulandı. Tərkibində C vitamini olur. Aha. Və bizi xəstəliklərdən qoruyor. Aferin. Çaya mütləq limon salmaq lazımdır ki, o həm çayın tərkibini zərərsizləşdirir. Tərkibində olan bəzi maddələri neytrallaşdırır. Həm də ki, bizi C vitamini ilə, C vitamini ilə təmin edir. Ay Yusif, sən bunları hardan bilirsən? Onların tərkibində nə var, nə qədər vitamin var? Çünki mən anam, nənəm həkimdir. Ay, nə yaxşı, nə yaxşı. Buradan salam göndəririk nənənə, anana. Belə gözəl evladınız var və belə məlumatlıdır bu vitaminlər haqqında, meyvələrin tərkibi haqqında çox gözəl məlumatı var. Başqa deyəcəyiniz var, dostlar? Çox gözəl. Buyurun, dostlar, gedin. Əyləncəyə davam edin, təşəkkür edirəm. Davam edirik, əziz dostlar. İstərdim verilişimizin bu məqamında Mehriban Rəqs qrupunu dəvət eləyək. Alqışlarınızla, alqışlayın, alqışlayın. Amma mənim sehirli sözlərim mütləq olmalıdır. Aya, maya, yaya. Lollipop, lollipop, lolli, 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 lollipop, lollipop, lolli, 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 lollipop, lollipop, lolli, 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 lollipop. Bom, bom, bom. Növbəti dostlarım görək kimdir? Adın? Adım Təmasib. Təmasib! Bəh, bəh, bəh! Sənin adın? Bəhruz? Bəhruz. Çox gözəl. Təmasibin sevdiyi meyvə hansıdır? Mən ancaq armanı sevirəm, qırmızı. Alma, özü də qırmızı. Düzgün tapıb. Aha, nə bilirsən alma haqqında? Nəyə xeyirdir alma? Alma, yanından çıxmayın. Mən səni yadva salım. Almanın tərkibində çoxlu vitaminlər var, həm də dəmir var, dəmir. Dəmir bilirsən nəyə xeyirdir? Sümüklərin möhkəm olur. Vav. Vav. Gə, baxım, sənin qolları var.
Haa, möhkəmdir. Baxın, deməli, çoxlu alma yiyir. Özü də qırmızı alma yediyinə görə, əziz dostlar, çox möhkəmdir. O qədər qırmızı alma yiyib ki, köynəyi də qırmızı olub. Baxın, köynəyim qırmızı olmaya pək xanamadım. Xalası alıb, bağışdı, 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 bağışdı. Təhmasib, neçə yaşın var? Neçədir o? Göstər, görüm. Üç. Üç. Məncə artıq 4 olar. Yanvarda 4 olacaq. Aa, yanvarda 4 olacaq. Təhmasib, sən böyüyəndə kim olacaqsan? Yadından çıxıb. Yadından çıxıb? Çünki sən ki, bu qədər alma yiyirsən, mən görürəm ki, sənin gələcəyin parlaq olacaq. Sən sağlam və böyük bir, necə deyərlər, peşə sahibi olacaqsan. Məncə idmançı olacaqsan. İdmanla aran necədir? Xırdan. Necə? Mən şöpər dədəm. Aa, super, super. Yaxşı, Təhvasib. Evdə belə mayallaq aşa bilirsən, bir dənə göstərə bilərsən bu sizə. Buyur. Bir sənçə göstərməyəm. Diqqət, indi Təhmasib. Ooo, çox gözəl, alqışlayaq onu, alqışlayaq, alqışlayaq. Nə gözəl. Təhmasib, neçə dənə alma yiyirsən? Mən 5. 5 alma yiyir Təhmasib. Mən evdə hər gün yeyirəm. Aha, ancaq qırmızı olmalıdır Təhmasib. Qırmızı olmamış olmayanda da yaşlı alma yiyirəm. Aa, qırmızı olmayanda yaşlı yiyir, çox gözəl. Buyur, səni eşidək. Mənim 4 yaşım var. 4 yaşım var, adın necə oldu, unutdum. Bəhruz. Bəhruz. Hə, Bəhruz. Sənin ən çox sevdiyin meyvə hansıdır? Bu payızda yetişən, payızda dostların yeməsi vacib olan bəzi meyvələr var da. Görüm, sən hansını xoşlayırsan, deyək. Alma, çilələk, armud, apşin, dəli, çilələk. Portakal, naringi. Afəl, sən bunları çox sevirsən, hə? Ən çox bunların içində hansını sevirsən? Almanı. Almanı. Çiyələyi. Çiyələyi. Sən neçə alma yiyirsən? Neçə alma yiyirsən gün ərzində? 4 alma yiyir. Afərin. Gün ərzində belə tutulmur, belə tutulur. Belə tutulur. Afərin. Əziz dostlar, biz bugün payızda yetişən meyvələrdən danışırıq. Həm də tərəvəzləri də bura əlavə eləyək. Çünki tərəvəzlər də çox önəmlidir. Çünki tərəvəzləri də yemək lazımdır, dostlar. Siz tərəvəz deyib keçməyin. Kökdə o qədər vitamin var. Sizin yaxşı görməniz üçün, sizin boy artımınız üçün kök əvəzsiz bir tərəvəzdir. Necə? Kök hətdə bizi uzundurar. Kök deyib bizi tez uzadar, yəni boyumuz tez uzanar. Çox gözəl. Təşəkkür edirəm gözəl dostlarıma. Buyurun, gedin, əylənin, sürüşün, hoppanın orada, gedin. Aha, növbəti dostlarımız görək kimdir? Buyur. Adın? Uğur. Uğurun neçə yaşı var? 5. 5. Sənin adın nədir? Məhəmməd. Məhəmməd. Nə gözəl adın var. 4 yaşı var Məhəmmədin. Buyur, Uğur, səni eşidək. Bizə şeir deyəcəksən, hə? Buyur, eşidək səni. Bizim geçen uşaqlar gerek yesin heyvanlar. Gerek yesin heyvanlar. Alma, armut. Aybalı, fındık, üzüm, şaftalı. Fındık, üzüm, şaftalı. Çok sağ ol. Bu saydığın meyvelerden hansını daha çok sevirsen? Alma. Alma, sen de alma. Ama siz dostlar, alma ile kifayetlenmeyin. Axı başka meyvelerimiz de var. Bunlar hamısı bizim bağlarımızda yetişir. Baxın, armud var, heyva var, sonra kivi var, feyxua var, sonra başqa üzüm var, hansı ki yayda yetişir və indi satışdadır. Elə də baha deyil, bir glikoza deposudur, vitamin deposudur üzüm, hətta içindəki tumları belə onun şəfalıdır, sizin üçün xeyirlidir. Başqa hansı meyvəni xoşlayırsan? Armud. Armud. Çox gözəl. Bax, Uğur, belə meyvəni xoşlayan, almanı sevən Uğur, böyüyəndə kim olacaq? Polis. Aha. Bəzi dostlar bizim meyvə tərəvəzi xoşlamırlar. Nə məsləhət görərsən onlara? Xoşlasınlar, yoxsa yox? Xoşlasınlar. Xoşlasınlar. Meyvə yiyən dostlar nə olur? Onlar xəstələnmirlər, düzdür? Hə. Boyuları tez inkişaf eləyir. Hə. Dişləri sağlam olur. Hə. Hə. Buyur, sən eşidək. Məhəmməd. Şiir bilirsən, Məhəmməd? Hə. De görüm, hansı meyvəni sevirsən? Birinci oradan başlayaq. Alma. Alma. Məhəmməd də almanı sevir.
Yaxşıdır, ama istəyirdim başka meyveler de sevəsiz, başka meyveler de yiyəsiz. Almanı sevən Məhəmməd bizə bugün hansı şeiri söyləyəcək? Əlimdə çatmasa üçüncü balığı üstündə çəkilir. Orada sıra. Məhəmməd, sən bahçaya gedirsən? Yox. Yox, evdə olursan? Hı. Aha, sənə meyvəni kim alır evdə? Mama. Anan alır. Aha, sənə ancaq alma alır, yoxsa başka meyveler de alır? Alma. Alma alır. Çünkü sen onu sevirsen. Desen ki, ben başkasını sevirim, onu da alacak sana. Yaxşı, Məhəmməd? Aha. Məhəmməd, burada indi sen biraz sakitsin, ama bakıram bayaqdan orada elə sürüşürsən, elə hoppalırsan, orada topları atırsan, ora, bura, ora, bura. Devam eləmək istəyirsiniz? Gedin, devam edin. Gedin, eylənin. Aferin. Növbəti dostlarım gelsinler, tez, tez. Gəlin bura dostlar, gəlin. Aha, iki güzel dostum geldi. Görək kimdir, buyur. Adın? Nazakət. Nazakət, neçə yaşın var? 6. Sənin adın? Fidan. Fidanın neçə yaşı var? 5. 5 yaşı var. Nazakət, hansı meyvəni xoşlayırsan bu payız fəslində? Alma, çiyələk. Alma, çiyələk, aha. Şehir bilirsən meyvələr haqqında? Eşidək səni. Bizim dedem uşaqlar, gələr isim heyvanlar, alma, arbuz, albalı, fındık, üzüm, çatalı. Bax, meyvələri say görüm, hansı meyvələri tanıyırsan? Alma, armut, çiyələk, sonra? Üzüm. Üzüm, aferin. Bax, bu payız fəslində heç xurmadan danışmırıq biz. Xurma var ya, sarı, bizim rayonlarda yetişir. Onun tərkibində bilirsiniz nə qədər dəmir var? Sonra yod var, uşaqların böyüməsi üçün, onların sağlam olması üçün çox vacib olan meyvədir xurma. Unutmayın xurmanı, əziz dostlar. Qubada hansı festival keçirilir? Qubada hansı meyvə? Alma, aferin. Qubada alma daha çox olduğu üçün Quba rayonunda həmişə ənənəvi olaraq alma festivalı keçirilir. Bəs nar ən çox hansı rayonumuzda yetişir? Göy, Göyçayda. Göyçayda da, əziz dostlar, həmişə nar festivalı keçirilir. İşim qəşək uşaqlar, çayə yeşim heyvənlər, alma armut aybanı, fındık üzüm şaftarı. Aferin. Sən hansı meyvəni daha çox sevirsən? Alma. Sən də almanı. Bəs xurma ilə aran necədir xurma? Sevirsən xurmanı? Aferin. Sonra... Sonra nar. Xoşlayırsan nar? Aferin. Bilirsən də tərkibində çoxlu vitaminlər var. Fidan böyüyəndə kim olacaq? Həkim. Sən də həkim. Bəs sən? Müəllim. Müəllimə olacaq. Çox gözəl. Sizə uğurlar arzulayıram, əziz dostlar. Buyurun, davam edin əyləncənizə. Gidin. Davam edin, əziz dostlar. Növbəti dostlarım kimdir orada? Baxın. Baxın, kimdir oradakı dostlarım? Gəlin, gəlin, gəlin ikiniz. Gəlin bura, gəlin. Növbəti dostlarım görək kimdir? Buyur. Hüseyin. Hüseyin neçə yaşın var? 7. Çox gözəl. Adın? Davud. Davudun neçə yaşı var? 5. Aa, 5 yaşı var Davudun. Buyur Hüseyin, səndən başlayaq. Meyvələrdən danışırıq, payız fəslində yeyilən, yetişən meyvələrdən. Mən bir tane meyvə haqqında danışmamı istəyirəm. Onun mən tapmacasını deyirsiniz, tapın. Buyur. Haqqında. Çalışarıq. Ağac başında sarı yumak, üstünə səpilib ağ sumak. Cavabı nedir? Ağac başında sarı yumak. Bu xurmadır. Payızda yetişir. Limon. Davud, nə ola bilər bu? Ağac başında sarı yumak, üstündə sarı sumak. Hə? Nə ola bilər bu? Ağacın başında... Nə ola bilər bu? Portakal? Heyvan. Heyva, aaa! Heyva! Mənim ən çox sevdiyim heyva. Çox gözəl tapmacadır. Mən tapa bilmədim, ama əla tapmacadır. Aha, xoşlayırsan heyvanı. Buyur. Heyva haqqında bir danışmalım. Əlbəttə. Əfsanaya görə Paris onun gözəlliyinə məhz heyva məhsulunu Afroditə vermişdir. Xalq tabavətində
heyvanın yarpaqlarından, tohumlarından geniş istifadə olunur. Aferin. Onun tohumları nəyə xeyirdir? Bax, onun tohumlarını, dənələrini qaynar suyun içinə atırlar, qarışdırırlar. Aha. Sonra da o ürək zəifliyində qüvvət verici şəkildə istifadə olunur. Bir də öskürəndə də. Aferin, aferin sənə. Dostumuz Yunan əsatirlərindən başladı. Paris öz xanımı Afroditaya heyvanı hədiyə eləyib. Demək istəyir ki, heyvanın tarixi ta qədimlərə gedir, eramızdan əvvələ. Odur ki, biz onun bu məlumatını, onun o zəhmətini alqışlayırıq. Bax, beləcə yediyiniz meyvənin tarixini, onun tərkibini bilməniz çox vacibdir. Hüseyin, bəs heyvadan nə hazırlanır bizim bu milli mətbəximizdə? Nələr pişirilir? Mürəbbə, sonra kompot. Necə dedin? Kompot. Kompot, aferin. Kompot hazırlanır, çox gözəl, çox xeyirlidir. Buyur, sən eşidir Davud. Sən hansı meyvəni daha çox sevirsən? Nar. Nar, aferin. Bax, narın nəyi olur? Nardan nə hazırlanır? Elə oradan başlayaq. Kompot. Şirəsi çəkilir. Aferin. Neçə dənə nar yiyir Davud? İki. İki dənə. Bax, o qədər yiyib ki, artıq... Davud, bax, dedin, şirəsi çəkilir, sonra kompotu olur. Bir də nar şərab hazırlanır ondan, hansı ki, balığın üzərinə, sonra müxtəlif yeməklərdə istifadə olunur nar şərablardan, kebabda. O bilirsiniz, niyə xeyirlidir? O, həmin məhsulun parçalanmasına, bədənimiz tərəfindən daha tez sorulmasına xidmət edir. Onun üçün xeyirli bir maddədir, nar şərab. Çox gözəl. Kimə salam göndərəcək Davud? Nənəmə, anama, babama. Aferin, aferin. Ayvama. Necə? Ayşe müəlliməmə, İmran babama və nənələrimə salam göndərirəm. Çox gözəl. Biz sizi yola salaq dostlar. Bizim çox hörmətli heyvanşünasımız Hüseyin və narşünasımız Davud. Buyurun, əylənməyə davam edin dostlar, buyurun. Çox gözəl. Davam edin dostlar, növbəti dostlarım gəlsin. Bizim meyvəşünas dostlarımız görək kimdir orada? Gəlin, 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 gəlin. Gəlin. Növbəti dostlarım gəldilər. Buyur, adın? Əli. Əli neçə yaşın var? 9. Buyur. Ömər adımdır. 9 yaşım var. Çox gözəl. Əli, sənlə başlayaq elə. Payız haqqında şeir söyləyəcəksən bizə. Bəl. Buyur, eşidək. Payız gəlib küləklər, gəzir yenə bağları, hər tərəfə soğurur saralmış yarpaqları. Axır gedir buludlar, yenə də kərvan-kərvan, dərələri, dağları, bürüyür çiskin duman. Aferin. Əli, ən çox sevdiyin meyvə hansıdır? Nar. Nar. Çox gözəl, buyur. Şeir danışaq. Ağ alma, göyçək alma, açmışsan çiçək alma, bağda sənə baxmay, biz necə keçək alma, ağ alma, qızıl alma, saplaqdan üzül alma, bizə qonaq gələndə boş qapda düzül alma. Çox gözəl. Sən belə başa düşürüm ki, almanı çox sevirsən. Çox gözəl. Başqa deyəcəyiniz var? Buyurun, əylənməyə davam edin dostlar. Yola salaq. Davam edin dostlar. Növbəti meyvəşünaslarımız görək kimdir? Buyursun, gəlin. Gəlin, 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 gəlin. Növbəti dostlarım gəldilər. Adın? Banu. Banu. Neçə yaşın var Banu? 10. 10 yaşı var. Sənin adın nədir? Melis. Melis, neçə yaşın var? 5. 5 yaşı var. Banu, buyur. Hansı meyvə? Alma. Eşidək səni. Payız aylarında orqanizmamız qışa hazırlandığı üçün vitamin, qəlb ehtiyac duyur. Alma, alimlər sübut etmişlər ki, ən xeyirli meyvə almadır. Almanı sevməyən insan demək olar ki, yoxdur. Almanı qabığı ilə yemək lazımdır və onu dişləyərək yemək lazımdır. Dişləyərək yedikdə dişlərimizə dişlərimizi gücləndirir. İnsanı tox tutur və köçəlməsinin qarşısını alır. Aferin! Həm, amma əziz dostlar, bayaq qeyd elədik, almanın tərkibində çoxlu miqdarda dəmir olduğu üçün alma yeyəndən sonra mütləq ağız yaxalanmalıdır. Çünki dişlərdə qalan dəmir dişlərin çürüməsinə səbəb olur.
Çok güzel Banu. Buyur, eşidək səni. Hansı meyvəni daha çox sevirsən? Çiyələk. Çiyələk. Əziz dostlar, bayaq qeyd elədik. Bax, Göyçayda Nar Bayramı keçirilir, Nar Festivalı, sonra Qubada Alma Bayramı. Həm də Cəlilabad rayonunda Çiyələk Festivalı keçirilir, Çiyələk Bayramı keçirilir. Bu çox gözəl bir ənənədir. Çünki Azərbaycanın rayonları içərisində ən çox Çiyələk məhz Cəlilabadda yetişir. Buyur, Melisa. Saxta, dəyişəsin heyvana, istəbadam saxtayı, amı dəyi abayı. Açıcı açın ana, bu dağda meyveleri uşaqlara xeyri var. Aa, uşaqlara xeyri var. Ama ben görürüm ki, sen az meyve yemişsin Melisa. Çünkü sesin yavaş gelir. Meyve yiyen dostların sesleri. Böyle ucadan gelir hemşe. Gelirsen. Tekçe çiyeleyle kifayetlenme. Yaxşı Melisa. Gelirsen. Git. Git eğlen. Buyur. Devam edeyim. Gelsin, kim gelsin? Kimdi oradakiler? Hey! Hoppa lan dostum, gel buraya, gel, gel, sen gel, gel. Buyursun dostlarımız, adın? Yusuf. Yusuf, neçə yaşın var? 8. Aha, buyur, senin? Adım Ramazan ve Efran Dilgəm oldu, 6 yaşım var, 1-ci sinifə gedirəm. Ooo, adın nədir? O kadar atsaydın? Efran. Efran, bəh, bəh, bəh. Buyur dostum, hansı meyvəni daha çox sevirsən? Banan. Banan. Aha, bəs bizim ölkəmizdə yetişən meyvələrdən hansını payız fəslində? Feyxoa. Feyxoa. Necə? Nar. Nar, sonra? Alma. Alma. Balqabaqla aran necədir? Balqabaqla. Xoşlayırsan balqabağı? Yox. Bax, görürsünüz əziz dostlar, balqabağı xoşlamaq lazımdır. Sən? Balqabağı. Aha, sonra? Buğda kimidir də, yeyirəm mən. Nə buğda kimidir? Balqabaq var, buğda kimisindən mən bir dəfə yemişdim. Hə, tumundan, balqabağın tumundan. Hə, dənəsindən yemişdin. Balqabağın bəli, dənəsi çox xeyirlidir. Bilirsiniz də, o qurd əleyhinə çox müalicəvi əhmiyyətə malikdir balqabaq dənələri. O balqabaq yiyən dostlarda demək olar ki, qurd olmur. Hı. Aferin. Başqa hansı meyvələri xoşlayırsan? Başqa almanı. Hı-hı. Bananı, narıncını, narı, bir də şey, kişmiş üzümü. Kişmiş üzümü, çox gözəl, çox gözəl. Aha, başqa buyur, deyəcəyiniz varsa deyin, şeir. Mən bilirəm. Qoy dostum. Heyva kimi sapsarı, heyva kimi sapsarı, nə heyvadın nə darı, bir ağızdan dərərəm, ləzzətini görərəm. Nədir bu? Açmaz. Açması nədir? Armud. Armud, aa, heyvəyə oxşuyur. Sanki heyvanın qardaşıdır, hə? Belə deyək. Çox gözəl, buyur. Mən şeyd deyəm. Deyək. Üzüm qurusu, üzümdən dadlı, qaldıqca olur, daha faydalı. Bitti. Aferin. Başqa deyəcəyiniz var? Kim olmaq istəyir mənim bu meyvə şunas dostlarım böyüyəndə? Kim? Usta. Nə ustası? Maşın ustası, ilk dəfədir. Bəzi dostlar həkim olur, futbolçu olur. Maşın ustası olmaq istəyən dostumuz ilk dəfədir. Sən böyüyəndə kim olacaqsan? Böyüyəndə təyyarəçi. Ooo, çox gözəl. Sərnişin təyyarəsi yoxsa döyüş təyyarəsi? Sərnişin. Sərnişin təyyarəsi. Çox gözəl dostlar, buyurun davam edin. Gedin, əylənin özünüz üçün orada. Keçin, baxıram sizə buradan. Bəli, bəli. Davam edin dostlar. Növbəti dostlarımız görək kimdir bizim meyvə xoşlayan meyvə şünas dostlarımız? Kimdir orada? Gəl, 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 gəlin bura. Adın? Ayan. Ayan, neçə yaşın var Ayan? 7. 7. Ayan hansı meyvəni xoşlayır? Portaxal. Portaxal. Elə baban, sən saçlarının uzunluğundan hiss elədim ki, sən portaxalı çox sevirsən. Portaxalın tərkibində hansı vitaminlər daha çoxdur? A, B, C. Aha, bəli, bizi ən çox xəstəliklərdən qoruyan o C vitamini ki var, o portaxalın tərkibində çoxdur dostlar. Portaxalın şirəsi daha çox xeyirlidir, amma onu belə meyvə şəklində yesəz daha çox xeyirlidir. Şirəsindən də çox xeyirlidir, belə deyək. Çünki o sizin orqanizmanızda sorulur, həm də bağırsaqlarınızın hərəkətini yaxşılaşdırır, bu baxımdan mədənizi sağlam eləyir. Ona görə mütləq portaxalı meyvə şəklində yeməyiniz məsləhətdir. Böyüyəndə kim olacaqsan? Dişəkimi. Çox gözəl. Buyur, davam elə, ged orada oyna.
Devam edin aziz dostlar. Devam edin aziz dostlar. Gelsin nöbeti dostlarım. Kimdi göre? Gel. Buyur. Adın nedir? Adım Leman'dı. Neç yaşın var Leman? 10 yaşım var. Çok güzel. Senin? 8. Neç yaşın var? 7. Buyur Leman, işidir senin. Ben en sevdiğim meyve almadır. Çünkü almanın içinde C, Y vitaminleri var. Almanın kabuğu yesek daha faydalı olur. Ama bütün meyveler hastalığında yesek bize faydalı olur. Aferin. Buyur. Ben de portakal seviyorum. Çünkü sevdiğimdi. Hem de güzeldi. Olsun dedi. Aferin. Ama deysen ki hastalığında yesek. Belki hastalığımızdan evvel yiyek. Bak indi payız fəsli sanki qışa hazırlıqdır, düzdür? Payız fəsli özü bizə diktə eləyir ki, bu meyvələri yeyin ki, qışda xəstələnməyin. Ən çox xəstəliyə dirənən hansı vitamindir? Portakalın tərkibində dedin hansı vitamin var? C vitamini. C vitamini var, bəli, C vitamini var. Hansı ki, o xəstəliyə dirənir və sizin xəstələnmənizin qarşısını alır. Ona görə, əziz dostlar, xəstələnməzdən əvvəl meyvələri yeyək ki, xəstələnməyək. Kim olacaq bizim dostumuz böyüyəndə? Həkim. Sən də həkim. Sən? Mən də yol polisi. Aha, çox gözəl. Odur ki, çoxlu meyvə yeyək, vitaminli meyvələr yeyək, qidalanaq ki, böyüyəndə arzuladığımız peşələrə çataq. Çox gözəl. Təşəkkür edirəm gözəl dostlarıma. Davam edin, gedin, əylənin orada. Elmin, neçə yaşın var? 12. Çox gözəl, sənin? Mənim adım Əlcandı, 11 yaşım var. Çox gözəl. Hansı meyvələri xoşlayırsınız? Naringi. Naringi, sən? Nar. Nar, çox gözəl. Nə ilə məşğul olursunuz? Bir idmanla, filanla? İdmana gedirəm. Aha. Məşqdəbə gedirəm. Aferin. Hansı idman növü ilə? Güləş. Güləş, çox gözəl. Elə hiss elədim. Baxan kimi hiss elədim ki, dostumuz idmançıdır. Sən bəs? Mən məktəbə gedirəm, dərs edirəm elə. Sonra kitab oxuyuram, skuterə sürürəm. Çox sonra gözəl. Güləş növündə idmana gedirəm. Aferin. İndi qayıdaq meyvələrimizə. Bax, niyə sən narı daha çox sevirsən? Nəsə araşdırdın onun haqqında, yoxsa elə ağız dadına görə... Nar həm dadlıdır, həm qanı artırır, həm nətər deyim. Bax, bayaq mən qeyd elədim, diş ətinin sağlamlığında çox əhəmiyyəti var narın. Sonra sən demiş qan artırır və nardan müxtəlif bilirsən də məhsullar hazırlanır. Elə kompot. Kompot hazırlanır. Mən əslində kompot hazırlanır, sonra elə vaxt mürəbbələr hazırlanır. Bəli, mürəbbələr də olur. Nar şərab bəli. Hazırlanır. Çox gözəl. Yəni, onun şirələrinə, soqlarını düzəldir. Şəfası saymaqla bitməz də onun şəfası. Çox xeyri var. Çox xeyri var. Naringi, niyə məhz naringi? Dadı, iyisi, sərin meyvədir. Aha, ona görə və C vitamini ilə zəngindir. Bayaq dostlarla qeyd elədik ki, xəstələnməmək üçün çoxlu C vitamini olan, xüsusən idmançılar, C vitamini olan meyvələr daha çox yiyirlər ki, onlar daha çox sağlam olsunlar. Siz elə böyüyəndə belə idmançı olacaqsınız, yoxsa? Belə sağlamlıq üçün. Hələ ki sağlamlıq üçün, amma böyüyəndə bəlkə elə doğrudan da idmançı olacaqlar. Başqa deyəcəyiniz var? Aha, sənin? Xeyr. Buyurun, davam edin. Oradan əyləncənizə. Buyurun. Əziz dostlar, biz bugün payız fəslində yetişən və yeyilən meyvə tərəvəzdən danışdıq. Hesab edirəm ki, bugünkü verilişimizdən sonra meyvələri, tərəvəzləri xoşlamayan dostlarımız artıq bundan sonra xoşlayacaqlar. Dostlar, növbəti rəqsimizi istəyirəm təqdim edeyim sizə. Mehriban rəqs qrupunun növbəti bir rəqsi gəlir və amma mən bugün sizinlə artıq sağollaşıram. Bugünkü bizə ayrılan vaxtımız bitdi. Sağ olun dostlar, sağlıqla qalın. Над морской тишиной, над крутой, над волной Две вечерние звезды, две дороги, две судьбы И одна из них зовет через волны на восход А другая тянет к дому, снова в порт меня зовет Дома долго мне нельзя, сердце просится в моря Посмотреть, как в океане начинается заря Но как только горизонт, пеный берег зачерпнет Меня снова тянет к дому, снова в порт меня зовет Я морячка, ты моряк,
когда не брал. Она не хочет слушать, хочет, чтоб поцеловал. Ты, любимый, говорил, как в море свои ходил. Она не хочет слушать, хочет крепче, чтоб любил. Я морячка, ты моряк, я рыбачка, ты рыбак. Я на суше, ты на море. Я моряк.